Tokyo 2020 yay olimpiya oyunlarında mübarizə davam edir. Bugün cüdoçularımızdan Murad Fətiyev tatam üzərinə çıxıb. 81 kilogram çəki dərəcəsində çıxış edən cüdoçumuz 16'da bir final mərhələsində Sierra Leone'li Frederick Harris ilə qarşılaşmalı idi. Murad'ın rəqibi tatamiya çıxmadığı üçün idmançımıza texniki qələbə verilib. 8'de bir finalda Mongolistan cüdoçusu Seyid Mollayı ilə qarşılaşan Murad Fətiyev görüşün sonlarında ayağındakı zədə ilə bağlı tibbi yardıma ehtiyac duyub. Görüşün əsas vaxtında qalib müəyyənləşməyib. Qızıl xal bölümündə isə Fətiyev burnundan qan açıldığı üçün növbəti dəfə həkimlərə müraciət edib. Çətinliklə də olsa görüşü sona kimi davam etdirən cüdoçumuz Vazari xalı ilə uduzaraq olimpiyadakı çıxışını başa vurub.